arkadaşlar, her vaktiniz hayır olsun. Gördüğünüz kimi 64 sod ərazinin içində 956 kvadrat tikili satılır. Bir yaxın dostumuzumdur, müraciət etdi, pula ehtiyacı var. Çox gözəl bir yerdədir. Bakı şəhəri qala, stansiya qalada yerləşir. Bak, gördüyünüz bu ərazidir. Buradan girişdi, bu yol da ona aiddir. Bak, bu gördüğünüz karşıda dikili olan dikili 956 kvadrat metredir. Her bir şeye yarayır. Yeri de çok məqsədə uygun yerdir. Bir neçə kəndə gedən magistral trasın üzerindedir. Ve yol ayrıcındadır. Stansiya qalada yol ayrıcındadır. Çok güzel, elverişli bir obyektdir. Tam sənətdəndir. Her bir sənəti var. Değerli dostlar, 750 min manata obyekt satışa qoyulub. Ama bizim adımızdan gedərsinizsə endirim olunacaq. İndirim olunacaq. 750 min manata tam sənətdir. Obyektin devlətə heç bir borcu yoxdur. Tam sənətli bir obyektdir. Bir çox şeyə istifadə etmək olar. 64 sotun içində 950 kvadrat metr tikilib. Və gördüyünüz kimi, yenə təkrar edirəm, bir neçə yolun birləşməsidir. Üzü qala, pirallahı, zirə, bir neçə kəndə gedən yoldur. Buyurun, dəyəri dostlar. Kimlərin fikri olsa, kimlərə sərf etsə, əlaqə saxlaya bilər.